Necek güzel bir dövriydi. 16 ay ərzində, karantin dövründə toylar yox idi. Həmin müddətdə bu mahnı da qulağımıza gec-gec deyib. O qədər tövrləyib, tövrləyib, tövrləyib. Tanımaz görsə məni, görsə məni, görsə məni. Bu mahnıda işlenen cövr sözünün mənası cəfa, zülüm, əziyyət demək. Yəni cövr etmək bir növ incitmək anlamına gəlir. Dilimizdə cövrünü çəkmək ifadəsi də var. Bu isə bir şeyin əzab əziyyətinə qatlaşmaq mənasında işlənilir. Cövrünü çəkdiyiniz hər şeyin müsbət nəticəsini də görməniz arzusuyla hələlik.